Bu hafta Çin'in Xiaomi şirketi İstanbul'da mobil telefon zavodu açıb. Türkiye'nin texnologi naziri Mustafa Varank açılışda iştirak edib və Çin'in bu yeni sərmayesini alqışlayıb. Xiaomi zavodu sürətlə inkişaf edən Türkiye-Çin əməkdaşlığı çərçivəsində baş verən ən son irəliləyişdir. Certainly economic aspect, bilateral trade especially. Əlbəttə ki, iqtisadi cəhətdən, xüsusilə də ikitərəfli ticarət 2000-ci ildən bəri və ya son 20 ildə eksponent olaraq artıb. Son 4-5 ildə isə onlar təkcə iqtisadi baxımdan deyil, siyasi ideoloji baxımdan da daha yaxın əlaqələr qurublar. Çin bu yaxınlarda İstanbul yeni 3-cü körpüsündə İtaliya şirkətinin payını alıb. Çin indi Türkiyənin ən böyük investorlarından biridir. Ənənəvi Avropalı investorlar isə ölkədən geri çəkilirlər, çünki onların hökumətləri Ankaranı insan haqları səbəbilə cəzalandırırlar. Bəziləri isə bu tədbirlərin Türkiyəni qərbdən uzaqlaşdırdığını iddia edir. This hostile actions against Turkey will Türkiye'ye karşı bu qərəzli tədbirlər Türkiye'ni dərhal Avrasiya ve Asiya qüvvələri Rusiya ve Çin ile müttəfiq olmağa yaxınlaşdıracaq. İndi artık Asiya əsri başlayıb. Pekin həm də Ankaranı dəyər etdirən Türkiye valutasını dəstəkləmək üçün getdikcə daha çox maliyyə yardımı ilə təmin edir. Çin həmçinin Türkiye'ni COVID-19 peyvəndləri ilə təchiz edən əsas ölkədir. Türkiye'nin Çin'le dərinləşən əlaqələri səbəbilə Ankara Pekin'in müsəlman uyğun azlıqlara karşı təqiblərlə bağlı səssiz qalıb. Ama hükümet dairələrində Çin'in artan təsiriyle bağlı narahatlıqlar da mevcuddur. Buradan geliyor Çin, ısıracak, hepimizi ısıracak. Görüyorsunuz insan haklarında hayvan gibi insanları öldürüyorlar şeyde, Uygur'da. Türkiye çok sayıda Uygur'a, süslü de dissidentlere ev sahibi eden ülkelerden biridir. Çin, Türkiye'ye Uyğurların Çin'e qaytarılmasına yol açacak ekstradisiya razılığının imzalanması için təzik gösterir. Çin'in Xarici İşlər Naziri Wang Li'nin Ankara'ya səfəri zamanı bu məsələni müzakirə edəcəyi gözlənilir. Ölkə daxilində hələ də Uyğurları dəstəkləyən böyük lobby var və bu lobby hazırki hökumətin elektoratını təşkil edir. Ona görə də hökumət Çin'i məmnun etməklə ölkədəki elektoratını da məmnun etmək arasında qalıb. Çin'in qeyri-müəyyənlik olarak gördüğü bu vəziyyət onu Türkiyə ilə tam əməkdaşlıq etməkdən çəkindirir. Xəbərlərdə yer alan məlumata görə Çin'in Xarici İşlər Naziri Wang Li'nin səfərindən öncə Pekin'in Ankara'ya ekstradisiya olunmasını istədikləri Uğur dissidentlərinin siyahısını təqdim etdiyi bildirilib. Türkiyə valutası təzyiq altında qaldığı üçün Çin'in dəstəyi zəruridir və bu da Ankaranı çətin seçim etməyə vadar edə bilər.